Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz üçbucaq bərabərsizliyi idi. Biz bilirik ki, üçbucağın 3 üç dənə tərəfi var. Bu tərəflər, deməli, hansı xassəyə nəzəmaldı? İndi yazıram. Deməli, bir tərəfin, a1 tərəfinə, b1 tərəfinə, c-y götürürəmsə, üçbucağın bir tərəfi yerdə qalan iki tərəfin cəmindən kiçik şey olmalıdır. Fərqinin modulundan isə böyük olmalıdır. b x - s-nin modulundan böyük olmalıdır. b + s-nin özündən nisbət kiçik olmalıdır. Eyni qaydada digər tərəfi yazıramsa, digər tərəf a + s-dən kiçik olmalıdır. a - x - s-nin modulundan isə böyük olmalıdır. 3-cü tərəf yenə həmin şərtə ödənməlidir. Yerdə qalan 2 tərəfin b + a-nın cəmindən kiçik olmalıdır. Modulda b - a-nın modulundan isə böyük olmalıdır. Buna görə burda moduluna görə yazırıq ki, burada hansının böyük, hansının kiçik olmağından fərqi yoxdur, sadəcə olaraq cavabı müsbət götürmək lazımdır. Bu dediyimiz qaydalara əsasən indi çalışma birdən başlayaq işləməyə. Deməli, 8-dir, 15-dir, 22-dir. Deməli, 8 15 və 22. Buların üçünü də yazıram. Üçünü də yazandan sonra deməli, qoyuram burada kiçik işarələrini, burada isə böyük işarələrini. Yenə də yəni çi işarəsini qoyuram. Oxuyuram ki, 8 böyükdür bundan, 8 şişdir bundan. Ona görə 8-i yazdımsa digə tərəfdə qaldı. 15 + 22. Deməli bura yazıram 15 + 22. Bura 15 yazmışamsa 8 + 22-ni də bura yazıram. 22 yazmışamsa qaldı 8 ilə 15-in cəmi indi bu tərəfə yazıram. Bu tərəfdə də böyükdən çi çıxacağam. 22 - 15. 22 - 8 və 15 - 8. İndi baxaq görək, bunlar ödəyir. Bu elə 7, deməli 8 7-dən böyükdür, 37-dən kiçikdir. Deməli birinci növdədir. İkincini. 15 çıxanda qaldı 14, 14-dən böyükdür, 30-dan kiçikdir. Deməli bu da düz doğrudur. 22 çıxanda qaldı 7-dən böyükdür. Bunu da toplayanda eləyir 33, 33-dən də kiçikdir. Deməli üçünü də ödədi. Deməli birinci şərti ödəyən üç bucaq var. Eyni qayda ilə ikincini yoxlayırıqsa üçincini yoxlayırıqsa. Deməli, burada bir dənəsini yoxlamaq kifayətdir nəyə görə? Çünki 9-nu 11-i toplayanda 20 eləyir. Bu da 20-də 20-dən böyük deyil. Deməli, ona görə də birbaşa yazırıq ki, ikincini ödəyən üçbucaq yoxdur. Sonra keçirəm üçüncüyə. Üçüncü də 6, 8, 12-dir. Deməli, 6, 8 və 12-dir. Yazıram, birinci 12-dən başlayıram. 12. Bunların cəmindən kiçik olmalı. Kiçik olmalı 14-dən böy olmalıdır fərqindən 2-dən. Və birinci bərabərlik doğrudur. İndi ortuya 8-i yazsam, yerdə qalan ikisini toplasam 18 çıxanda nə deyilir? 6. Həqiqətən də 8 6-dan böyükdür, 18-dən şişikdir. Və üçüncü tərəfi yazıram 6. C olmalıdır. Buların içini cəmindən, yəni 20-dən fərqi nə deyilir? 4. 4-dən də böyük olmalıdır. Deməli, burada da üç bərabərliyin üçü də doğru olduğunu görə üçüncü şərti ödəyən üçbucaq var. 4-cü üçbucağa baxsaq, 4 ilə baxsa, elə 5 ilə 6-nı toplayanda 11 eləyir. Ona görə də belə üçbucaq yoxdur, yazıram. 4 yoxdur. Bu oldu çalışma 1. İndi çalışma 2-yə baxaq. Bərabəryanlı üçbucağın tərəflərindən biri 9, ikincisi 4 metrdir. 4 santimetrdir. O nədir? Onlardan hansı oturacaqdır? 2-ci tapşırıqda deməli biz şərti bilirik ki 2 dənə tərəfi verib 9. Deməli bunları götürürəm 9 9 4 və yaxud da ki 4 4 9. İndi baxaq. Bu üçbucaq bərabərsizliyini ödəyir, amma bura baxın. Üçbucağın bir tərəfi yerdə qalan iki tərəfin cəmindən şiş olmalıdı. 9 isə, yəni 9 kiçikdir 4 + 4 olmalı idi. 9 kiçikdir 8-dən. Bu da qeyri-müəyyənlik olduğuna görə deməli belə bir üçbucaq yoxdur. Ona görə də yan tərəf 9 yan tərəflər 9, oturacaq isə 4 ola bilər. Yəni bir dənə variantımız var. Yan tərəflər 9, oturacaq isə 4. 3-cü tapşırıq. Bərabəryanlı üçbucağın iki tərəfi 15 və 6 olarsa onun perimetrini tapın. Deməli, burada nə etmək lazımdır? Yenə də bir əvvəl baxmalıyıq görək yan tərəf 15-dir yoxsa oturacaq 15-dir. Aydındır ki, burada yan tərəflər 15 olmalıdır. Yan tərəfləri 15 yazıramsa, oturacağa da 6 yaza bilərəm. Amma 6-6 yazsam 15 6-ların cəmindən, yəni 12-dən çiçiyi olmur. Ona görə düşbücağımız bu formada olub və perimetrini də tapanda olur. 15 + 15 + 6 = 36. Bu üçün birincisi idi. İndi üçün ikincisinə baxsaq, 15 30 30. O, yenə də burada yan tərəfləri 30 30 götürməliyəm. Çünki buranı 30 götürsəm, yan tərəflərə də 15 versəm, deməli üçbucağın bir tərəfi yerdə qalan iki tərəfin cəmindən çiçiyi olmur oğlara bərabər olur. Ona görə də deməli yan tərəflər 30, oturacağı da 15 götürürəmsə, perimetrini tapanda 30 + 30 + 15 yazmalıyam. 60 + 15 o da deyir 75. Burda çalışma 3 idi. Çalışma 4. Yan e, perimetri 29 verilir. İki tərəfinin fərqi 9 santimetrdir. Bu üçbucağın tərəflərini tapın. Burda deməli iki hal mümkündür. Yazaq 4. Əvvəlcə biz bilmirik ki, yan tərəfdən oturacağı çıxanda 9 qalır, yoxsa oturacaqdan yan tərəfi çıxanda 9 qalır. Ona görə də əvvəlcə oturacağı götürürəm, a, onda yan tərəflər olur. a - 7, a - 7. İndi bunun perimetrini 29 versə, bunların üçünü də toplayıram. Üçünü toplayanda olur. 3a - 14 = 29-a. Burdan alıram ki, 3a = 29 + 14 elədir 30 43. A da bərabərdir 43 bölünsün 3. 4də 3 bir dəfə, 13də də 3, 4 dəfə elədir 3də 1. 14 tam 3də 1. Deməli oturacaq oldu. 14 tam 3də 1. Onda yan tərəflər olur. 14 tam 3də 1 çıxılsın 7 bərabərdir 7 tam 3də 1. İndi ikinci hala baxaq. İkinci halda uş bucağın deməli oturacağını a götürürəm, yan tərəfləri a + 7. Yenə də perimetri 29-a bərabərdir. Onda olur belə 3a + 14 = 29. Burdan alıram ki 3a = 29-dan 14 çıxanda qalır 15. a da bərabərdir 5. a-nı 5 tapdımsa deməli oturacağımız oldu 5, yan tərəflər də oldu 5 + 7 o da bərabərdir 12. Deməli birinci halda oturacağının yan tərəfi belə oldu. İkinci halda oturacaq 5, yan tərəfi isə 12 alındı. Çalışma 5-ə baxaq. Bərabər yanal üçbucaqın yan tərəfi 8, oturacağı isə x-dir. Bərabər yanal üçbucaqdır. Yan tərəfləri 8-dir. Oturacaq isə x-dir x daxildir ədəd, yəni x tam ədəddir, kəsr deyil. İndi burada biz <coughs> bildiyimiz qaydanı gəlin tətbiq edək. Üçbucağın bir tərəfi digər iki tərəfin cəmindən kiçik olmalı, fərqindən də böyük olmalıdır. 8 - 8-dən də böyük olmalıdır. Deməli burdan alıram ki, 0 < x < 16-dan. Deməli x-in qiymətləri olur 1-dən başlayır. Ən balaca qiyməti 1-dən başlayır, 16-dan kiçiyə dədə qədər, yəni 15-ə qədər. Yəni x 1-dən 15-ə qədər olan bütün ədədlər ola bilər. Bu üçbucağın perimetrinin ən böyük qiymətini, ən böyük qiymətini tapmaq üçün deməli x-in ən böyük qiymətini götürmək lazımdır. P = 8 + 8 + x-də 15 tapmışam. O da bərabərdir 16 + 15, o da bərabərdir 31 sm olur. Perimetrin aldığı ən böyük qiymət İndi 6-cı tapşırığa baxaq. Bərabəryanlı üçbucağın oturacağı 14, yan tərəfi 8-dir. Çalışma 6. Bərabəryanlı üçbucaqdır. Oturacağı 14, yan tərəfləri də x-dir. Bu üçbucağın perimetrinin ən kiçik qiymətini tapın. Yenə də qaydanı tətbiq eləyərək 14 kiçik olmalıdır 2 dənə x-dən, yəni x-in x-i toplayanda və böyük olmalıdır 0-dan. İndi burada hər iç hamısını 2-yə bölsəm, yenə yəni 0 çiktir. Bunu 2-yə böləndə 7, bunu da 2-yə böləndə x. Deməli aldım ki, 7 çiktir x-dən, yəni x > 7-dən. X-in 7-dən böyük olması o deməkdir. X = 7-dən böyük ədəddən başlayıram. 8, 9, 10. Yəni bu ədədlərin hər biri ola bilər. Ona görə də Bu üçbucağın perimeterinin ən kiçik qiymətini tapın deyisə, deməli x-in ən kiçik qiymətini götürməliyəm. P = x + x + 14. O da bərabərdir 8 + 8 + 14. 16 + 14 eləyir, o da eləyir 30. Deməli, perimeterinin ən kiçik qiyməti 30-a bərabərdir. 7-ci tapşırıq. Bərabəryanlı üçbucağın perimeteri 45 santimetr tərəflərindən biri digərindən 12 santimetr böyükdür. Üçbucaqın tərəflərini tapın. Nömrə 7. Yenə bərabər yan bucaqdır. Deməli buranı götürürəm x. <coughs> Tərəflərin biri digərindən 17 santimetr böyüşdür. Ey 12 santimetr. Onda yan tərəflər olur x + 12 və burada da olur x + 12. İndi bu üçünün bir yerdə cəmi perimeterə bərabərdir x/12 + ikinci tərəf + üçüncü tərəf bərabərdir hamsı bir yerdə 45-ə. Burdan alıram ki 3x = 45 - 24. 45-dən də 24 çıxanda qalır 21. x də bərabərdir 21 bölünsün 3, o da bərabərdir 7. Deməli burdan alıram ki oturacaq bərabərdir 7-yə, yan tərəflər isə bərabərdir 7 + 12 o da bərabərdir 19 sm. Bu da oldu 7-ci tapşırıq. Hələlik bu qədər. Kələndə də davam edəyərik inşallah. Sağ olun.